Hazırda bütün dünyanın diqqəti Azərbaycandan sonra başqa bir türk ölkəsi olan Qırğızıstanla Tacikistan müharibəsinə yönəlib. Belə ki, Tacikistan ordusu Qırğızıstana hücum edib. Bu barədə Qırğızıstanın sərhəd xidməti məlumat yayıb. Açıqlamaya görə Tacikistan razılaşmaları pozaraq Batken vilayətinə zərbələr endirib. Bildirilir ki, hücum zamanı mülki obyektlər də hədəfə alınıb. Məlumata görə Tacik qüvvələr zirehli texnikalar və ağır silahlardan istifadə edir. Hücum nəticəsində yaralıların olduğu bildirilir. Qırğızıstan tərəfi tacikləri hücumu dayandırmağa çağırıb. Hazırda bütün sərhəd boyu şiddətli döyüşlər gedir. Əldə olunan ən son məlumatlara əsasən hərbi əməliyyatlar zamanı ümumi 17 nəfər ölüb, yaralı sayı isə 31-ə çatıb. Qırğızıstan sərhəd mühafizə xidməti açıqlama yayaraq bildirib ki, Qırğızıstanın Dostluq kəndində məktəb binası Tacikistan ordusu tərəfindən işğal edilib. Ağır mülki itkilər var. Həmçinin sosial şəbəkələrdə Tacikistan ordusunun Qırğızıstan sərhədinə doğru irəliləməsini əks etdirən görüntülər yayılıb. Qırğızıstan Milli Dövlət Təhlükəsizlik Komitəsi bu barədə bəyanat yayıb. Atəşkəs cəhdlərinə baxmayaraq Tacikistan tərəfi münaqişə zonasına ağır hərbi texnika gətirməkdə davam edir və Qırğızıstan ərazisini atəşə tutmaq üçün bütün mövcud arsenallardan istifadə edərək torpaqlarımızı işğal etməyə çalışır. Həmçinin Qırğızıstanın Batken vilayətində təhlükəli yaşayış məntəqələrindən təxliyələrə başlanıldığı bildirilib. Bu barədə Qırğızıstan Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Bəyanatda bildirilib ki, Nazirliyin Regional İdarəsi Yerli Mülki Müdafiə Komissiyası ilə əməkdaşlıq edərək Batkendə bir neçə müvəqqəti sığınacaq açıb. Əhalinin 70-80%-nin isə təxliyədən öncə ərazini öz imkanları ilə tərk etdiyi bildirilib. Digər tərəfdən Qırğızıstan Xarici İşlər Nazirliyi sərhəddəki döyüşlərə görə Tacikistan tərəfindən nota verib. Eyni zamanda Qərb mediası qətiyyətlə iddia edir ki, Qırğızıstan və Tacikistan arasındakı döyüşlərdə birbaşa Rusiyanın əli var. İddiaya görə Rusiya bu addımın diqqətləri Ukrayna müharibəsindən yayındırmaq üçün atır.